Salam dostlar, Qarabağ Futbol Klubunun Çempionlar Liqasındakı rəqibi məlum oldu. Bildiyiniz kimi Qarabağ Futbol Klubu Çempionlar Liqasının ikinci təsnifat mərhələsində Shelbourne və Linfield komandalarının qalibi ilə görüşəcək. Bildiyiniz kimi Shelbourne komandası və Linfield komandası yəni birinci mərhələdən başlayacaqlar və Linfield komandası Qarabağa tanış komandadır. Qarabağ Futbol Klubu bəzi oyuncularla müqaviləni uzatmadı. Bunlardan biri Veşoviçdir. Veşoviç zədədən əziyyət çəkirdi və digər futbolçu Patrik Andradedir. İsmail İbrahimli ilə də deməli müqaviləni artırmadı, amma əsas gedən futbolçu isə Benziye idi. Çünki nə Patrik, nə Veşoviç ümumiyyətlə Qarabağın əsas heyətində güclənə bilmirdi, amma Benziye itkisi doğrudan da yəni mühüm bir itki olacaq Qarabağ klubu üçün. Bundan savayı da Qarabağ klubu Boltla müqavilə imzaladı. Petkoviç də gələ bilərdi maddi məsələlər ucbatından, yəni onunla yəni müqavilə imzalanmadı və Qarabağın aksayan nöqtələri var. Qarabağın müdafiəsində problemi var. Stoper lazımdır təcili surətdə Qarabağa. Qarabağ klubuna təcili surətdə hücumçu lazımdır. Çünki qalıb Nərimanın, Musanın və Cicanın ümidinə. Bildiyiniz kimi Cica da formadan çox uzaqdır. Yəni Nəriman da tipik hücumçu deyil və Musa Qurbanlı da yenə də formasından çox uzaqdır. Əgər Avropada uğur qazanmaq istəyirsə, iki eyni səviyyəli hücumçu gəlməlidir Qarabağa. Mütləq surətdə bir hücumçu taran tipli hücumçu olmalıdır. Yəni sürətli olmalıdır və ümumiyyətlə Qarabağın sisteminə uyğun iki hücumçu mütləq surətdə lazımdır. Bu günləri 10 nömrə mövqeyində mütləq surətdə oyunçu lazımdır Qarabağa və dayaqda bir futbolçu lazımdır Qarabağa və mütləq surətdə yenə də deyirəm Turalı məcburi surətdə sağa çəkirlər, amma sağ cinah müdafiəçisi də Qarabağa mütləq surətdə lazımdır. Qarabağ güclənməlidir. Qarabağ güclənməsə uzağı konferans liqasına düşəcək. Yəni bu günləri nə Linfield, nə Shelbourne Qarabağ səviyyəsində deyil. Açıq deyim sizə, analiz etdikdə bunu da biz görürük. Amma yenə dediyim nöqtələrdə Qarabağda problemlər var. Çünki biz Qarabağı Çempionlar Liqasında görmək arzusundayıq. Ona görə də Qarabağ mütləq surətdə 6-7 transfer eləməlidir. Yenə də deyirəm, hücuma mütləq surətdə hücumçu lazımdır. 10 nömrə mövqeyinə lazımdır. Stoperlər lazımdır Qarabağa və aksayan nöqtələrindən biri də sağ cinah müdafiəçisidir ki, Tural Bayramov daha çox sol cinahda və sol winger kimi daha çox görmüşük, amma biz sağ cinahda da mütləq surətdə, yəni Veşoviç də bildiyiniz bizə də ucbatından orada oynaya bilmədi. Turalın da sağ cinahda oyunu o qədər də alınmır. Ona görə də sağ cinah müdafiəçisi mütləq surətdə lazımdır. Bu transferlər nə qədər tez olsa, Qarabağa həmin futbolçular nə qədər tez uyğunlaşsa, o qədər də daha tez uğur qazana bilər Qarabağ.